Xocalıya Ədalət Beynəlxalq Maarifləndirmə kampaniyası çərçivəsində Xocalı soyqırımı qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə paytaxt və regionlarda ağac əkmə aksiyaları keçirilib. Regional İnkişaf, İctimai Birliyi və Azərbaycan Respublikasının Gənclər Fondunun təşkilatçılığı, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, həmçinin Bakı Şəhər İcra Hakimiyyətinin dəstəyi ilə reallaşan aksiya ölkədə tətbiq edilən karantin rejiminin tələbləri nəzərə alınaraq təşkil olunub. Azərbaycan könüllüləri bugün Xocalıya Ədalət Beynəlxalq Maarifləndirmə kampaniyası çərçivəsində soyqırım qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə keçirilən ağac əkmə aksiyalarında iştirak edirlər. Aksiyaya qoşularaq Xocalıda amansızlıqla qətlə yetirilən soydaşlarımızı ehtiramla yad edir, ölkə gənclərini insanlığa qarşı törədilən bu cinayətlərin dünya ictimaiyyətinə çatdırılmasına fəallıq göstərməyə çağırırıq. Azərbaycan könüllüsü olaraq qan yaddaşımıza həkk olunmuş Xocalı soyqırımı qurbanlarının xatirəsini əziz və özə tutmaq hər birimizin borcudur. Aksiyaya müxtəlif təşkilatları təmsil edən könüllər qoşulublar.